Salam, hörmətli tamaşaçılar. Saatlar 15 tamamı göstərir və İctimai Televiziyada xəbər vaxtıdır. Əvvəlcə, əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Prezident İlham Əliyev Şərq tərəfdaşlığı proqramının 6-cı samitində iştirak etmək üçün Belçikada işgüzar səfərdədir. Türkiyə ilə Ermənistan arasında əlaqələrin normallaşması üçün qarşılıqlı xüsusi nümayəndələr təyin olunacaq. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu. Amerika Birləşmiş Ştatları aşağı və orta gəlirli ölkələrə 1 milyard 200 milyon dozadan çox vaksin bağışlayacaq. Moskvaya rekord həcmdə qar yağdı. Hava təhlükəsinin sarı səviyyəsi elan olundu. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Avropa İttifaqının Şərq tərəfdaşlığı proqramının 6-cı samitində iştirak etmək üçün Belçika Krallığının paytaxtı Brüsselə işgüzar səfər edib. Avropada yaşayan azərbaycanlılar Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevi Brüsseldə qarşılamağa çıxıblar. Onlar əllərində fransız və ingilis dillərində "Cənab Prezident, xoş gəlmisiniz. Avropa azərbaycanlıları sizi salamlayır. Azərbaycan ümumi dəyərlərə hörmət edir" sözləri yazılmış plakatlar, eyni zamanda Azərbaycanın və Avropa İttifaqının bayraqlarını tutublar. Qeyd edək ki, səfər çərçivəsində bugün Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının prezidenti Charles Michel ilə ikitərəfli görüşü olacaq. Daha sonra isə Charles Michelin iştirakı ilə Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri Nikol Paşinyan arasında görüş nəzərdə tutulub. Səfər çərçivəsində həmçinin NATO-nun mənzil qərargahında Prezident İlham Əliyev ilə təşkilatın baş katibi Jens Stoltenberg arasında görüş olacaq. Prezident NATO-nun ali orqanı olan Şimali Atlantika Şurasının iclasında da iştirak edəcək. Görüş NATO plus Azərbaycan formatında keçiriləcək. Milli Məclisin növbəti plenar iclası keçirilir. İclasın gündəliyində 17 məsələ daxil edilib, onların arasında gömrük tarifi haqqında, işsizlikdən sığorta haqqında, məşğulluq haqqında qanun layihələri var. Həmçinin media haqqında qanun layihəsi də bugünkü oxunuşda müzakirəyə çıxarılacaq. Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında nəqliyyat vasitələrinin və yüklərinin maniyyəsiz hərəkəti üçün Zəngəzur dəhlizinin açılmasını gözləyirik. Bu dəhliz Azərbaycan iqtisadiyyatına, xüsusilə regionların, marşrutun əsas hissəsini əhatə edən işğaldan azad edilmiş rayonların inkişafına müsbət təsir edəcək. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Azərbaycan-Gürcüstan-Türkiyə biznes forumunda bildirib. Bu dəhlizin tranzit marşrutlar üçün mühüm qovşaq rolunu oynayacağını deyən nazir Horadiz Ulfa dəmir yolunun bərpası Azərbaycan-İran-Türkiyə marşrutu üzrə də yeni imkanlar yaratdığını vurğulayıb. Özbəkistan-Azərbaycan münasibətlərinin 25 ili nailiyyətlər və perspektivlər mövzusunda webinar keçirilib. İki ölkə arasında qarşılıqlı münasibətlərin son illərdəki vəziyyəti və inkişaf perspektivləri müzakirə edilib. Qarşılıqlı ticarət əlaqələrinin inkişafında orta koridorun böyük potensiala malik olduğu bildirilib. Beynəlxalq münasibətlərin təhlili mərkəzi və Özbəkistan prezidenti yanında strateji və regionlararası araşdırmalar institutunun birgə təşkilatçılığı ilə baş tutan webinarda həmçinin Mərkəzi Asiya və Cənub Cənubi Qafqazın birləşməsində Azərbaycanın rolu, Bakı və Daşkənd arasında siyasi dialoq, nəqliyyat və logistika layihələri çərçivəsində əməkdaşlığın perspektivləri və Zəngəzur dəhlizinin regional münasibətlərin inkişafına potensial təsirləri müzakirə edilib. Türkiyə ilə Ermənistan arasında əlaqələrin normallaşması üçün qarşılıqlı xüsusi nümayəndələr təyin olunacaq. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Çavuşoğlu Azərbaycanla aparılan məsləhətləşmələr və razılıq əsasında Ermənistanın paytaxtı İrəvanla İstanbul arasında çarter reysləri açılacağını da qeyd edib. Türkiyə-Ermənistan münasibətləri normallaşa bilər. Bunun üçün qarşılıqlı ilk müsbət açıqlamalar verilib. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Türkiyə Böyük Millət Məclisində büdcə müzakirələri zamanı çıxışında Ermənistanla normallaşma prosesi barədə danışıb, bu çərçivədə atılacaq addımlar haqqında məlumat verib. Çavuşoğlu bununla bağlı atılacaq addımların Azərbaycanla koordinasiya ediləcəyini bildirib. Kafkasiyada Can Azərbaycanla birlikdə bölgəsəl balış və refahı inşa etmək üçün yoğun diplomatik gayret içindeyiz.
iki tane haberi sizlerle paylaşmak istiyorum. Yakında Azerbaycan'la da istişare ettik. Ermenistan'la normalleşme adımları için karşılıklı özel temsilciler atacağız. Ve her adımda Azerbaycan'la birlikte hareket edeceğiz. Ayrıca Erivan-İstanbul arasında da charter uçuşlarını önümüzdeki süreçte başlatacağız. Ermənistan Xarici İşlər Nazirliyi Mövlüt Çavuşoğlu'nun rəsmi Ankara ve İrəvan arasında münasibətlərin normallaşdırılması ilə bağlı açıqlamasına müsbət reaksiya verib. Nazirliyin sözçüsü Van Unanyan deyib ki, Ermənistan Türkiyə ilə dialoga başlamaq üçün xüsusi nümayəndə təyin edəcək. Bu, hökumətin proqramında da öz əksini tapıb. Bu mənada Türkiyə Xarici Siyasət İdarəsi rəhbərinin münasibətlərin normallaşması üzrə xüsusi nümayəndə təyin etməsini xoş qarşılayırıq deyə Van Unanyan bildirib. Amerika Birleşmiş Ştatları aşağı və orta gəlirli ölkələrə 1 milyard 200 milyon dozadan çox vaksin bağışlayacaq. Bu təşəbbüs Biden administrasiyasının qlobal peyvənd təchizatındakı qeyri-bərabərliklə bağlı artan təzyiq fonunda reallaşdırılıb. Amerika Birleşmiş Ştatları 2022-ci ilin sonuna qədər digər ölkələrə 1,2 milyard doza vaksin bağışlamaq niyyətindədir. Artıq bağışlanan 300 milyon dozaya yaxın təhlükəsiz peyvənddən təxminən 1/3-ü Hind Sakit Okeanı regionu ölkələrinə göndərilib. Dünyanın hər yerində insanlar təxminən 3 doza vaksin olunmalıdır. Biz də bugün bu öhdəliyi yerinə yetirmək üçün səylə çalışırıq. 1 milyard doza 110 ölkəyə heç bir problem olmadan pulsuz çatdırılır. Bu əlamətlər nailiyyətdir. Dekabrın əvvəlində Biden administrasiyası artıq digər ölkələrə tədarük edilən 275 milyon doza peyvənddən əlavə növbəti 3 ay ərzində 200 milyon doza iyan əvəd edib. Yardımın əsasən aşağı və orta gəlirli ölkələrdə qlobal doza çatışmazlığını azaldacağı və daha təhlükəli variantların inkişafını məhdudlaşdıracağı proqnozlaşdırılır. Biz artıq bölgəyə 2,8 milyard dollardan çox xilas edici yardım bağışlamışıq. Bura İndoneziyaya göndərilən 77 milyon dollarlıq yardım, o cümlədən xəstəxanalar üçün fərdi qoruyucu vasitələr və tibbi oksigen alınması daxildir. Təşəbbüs isə Biden administrasiyasının qlobal peyvənd təchizatındakı qeyri-bərabərliklə bağlı artan təzyiq fonunda reallaşıb. Arzu Xəlilova, İTV Xəbər. Rusiya paytaxtının rekord həcmdə qar yağıb. Dekabrın 13-ü axşam saatlarından başlayaraq yağan qarın hündürlüyü bəzi yerlərdə 25 sm çatıb. Bu səbəbdən Moskvada hava təhlükəsinin sarı səviyyəsi elan olunub. Daha ətraflı ITV Xəbərin Moskva müxbiri Fərid Əkbərov xəbər verir. Əslində dekabrda Moskvaya aramsız qar yağması təəccüb doğurmamalıdır. Bu il payızın Moskvada mülayim keçməsi, qarın ancaq noyabrın sonlarında yağmağa başlaması Rusiya paytaxtı üçün xarakterik deyildi. Burada əsas təəccüb doğuran məqam yolların qardan təmizlənməməsidir. Moskvanın mərkəzi küçə və prospektləri qardan təmizlənsə də, mərkəzdən kənar rayonlarda vəziyyət heç də ürək açan deyil. Pandemiya dövründə əmək miqrantlarının Rusiyanı tərk edərək vətənlərinə qayıtması qış aylarında özünü daha çox biruzə verir. Çünki küçələri təmizləməyə işçi qüvvəsi tapılmır. Yolları bizdə çox pis təmizləyirlər. Demək olar ki, heç təmizləmirlər. Ötən illərdə belə qar yağmamışdı. Taciklər və özbəklərin çoxu öz vətənlərinə gedib. Burada qalanlar isə o qiyməti işləmək istəmirlər. Ona görə yollar bugündədir. Heç binaların giriş qapısı da təmizlənmir. Çox pis təmizlənir. Baxın, indi gördüyünüz bu piyada üçün yol təmizlənib. Bu, əslində nadir haldır. Məncə, burada problem işçi qüvvəsində deyil, təşkilatçılıq aşağı səviyyədədir. Sinoptiklər dekabrın 14-də Moskvaya aylıq normanın 1/5-ü qədər yağıntı düşdüyünü açıqlayıblar. Onların məlumatına görə, Rusiya paytaxtına bu cür qar yağıntısı son 28 ildə qeydə alınmayıb. Anomal hava şəraiti ilə əlaqədar Moskvanın yol hərəkətinin təşkili mərkəzi sürücülərə dünəndən xəbərdarlıq edib. Bununla belə səhər saatlarında Moskvada 9 ballıq tıxac müşahidə olunub. Tıxaclar əsasən Moskva dairəvi yolunda, eləcə də 3-cü dairəvi yolda qeydə alınıb. Sinoptiklər axşama doğru yolların buz bağlayacağı ilə bağlı yenidən xəbərdarlıq ediblər. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva.
Moskvada Heydər Əliyev Fondunun vitse-prezidenti, Rusiya-Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyevanın təşəbbüsü ilə Qanın Milliyyəti Yoxdur adlı növbəti qanvermə aksiyası keçirilib. Aksiya Rusiya-Azərbaycanlı Gənclər Birliyinin təşkilatçılığı Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin dəstəyi ilə Rusiyanın bir nömrəli qan köçürmə mərkəzi olan Seçinov adına Tibb Akademiyasının Klinik Transfüziyologiya və Hematologiya kafedrasında baş tutub. Aksiyada Rusiya ali məktəblərində təhsil alan azərbaycanlı, eləcə də yerli və digər əcnəbi tələbələr iştirak edirlər. Aksiya 3 gün davam edəcək. Ümid edirik ki, hər il mütəmadi olaraq bu tədbirimizi biz davam etdirəcəyik, gənclərimizi bu xeyirxah işlərə daha da çox öyrəşdirəcəyik və bizim bu aksiyanın əsas mənası bizim gənclərimizin xeyirxahlığa gənc yaşından öyrənilməsidir və bu aksiyanın sonucu olaraq kifayət qədər çox böyük miqdarda insanlara xeyrimiz dair. Rusiya-Azərbaycanlı Gənclər Birliyi ilə uzun müddətdə əməkdaşlıq edirik. Təşkilatın bu aksiyada iştirakı, Azərbaycanlı gənclərin fəallıq göstərməsi bizim üçün o qədər xoşdur ki, bu ənənənin uzun illər davam edəcəyinə inanırıq. Artıq 13 ildir Seçinov adına Tibb Akademiyasında bu möhtəşəm aksiya həyata keçirilir. Biz Azərbaycanlı gənc fəalları hər il keçən bu aksiyaya qoşularaq qan veririk. Məqsədimiz onkoloji və digər ağrı xəstəliklərdən, o cümlədən COVID-19-dan əziyyət çəkən xəstələrə yardım etməkdir. Sizə çatdıracağımız əsas xəbərlərlə tanış oldunuz, hörmətli tamaşaçılar. İTV Xəbərin növbəti buraxılışı saat 18:00-da efirdə olacaq. Nəzərdən qaçırmayın.